Ata yeni doğulan qızının ürəyini kəsərək yeyib. Rusiyanın Buryatiya şəhərində dəhşətli faciə baş verib. 31 yaşlı kişi yeni doğulmuş 3 aylıq qızını öldürərək ürəyini yeyib. Onun yoldaşının sözlərinə görə əri özünü çox qəribə aparıb və hansısa cinlər haqqında danışıb. Daha sonra qəzəbi artan ata güzgünü sındıraraq uşaq otağına qalxıb və yeni doğulan qızını doğrayıb körpənin ürəyini çıxararaq yeyib. Araşdırma nəticəsində məlum olub ki, ata sentyabr ayından Spice adlı sintetik narkotik maddəsi təsiri altında olub. Onun sözlərinə görə bu maddənin təsiri altında olduğundan qızını gözünə görünən cinlərdən xilas etməyə çalışıb.